Ölkənin ən reytingli magazin verilişi bu dəfə tam başqa məkanda. Onlar bu dəfə Tatarstanın paytaxtı Kazanda. Salam onlar. Salam Azərbaycan. Salam Baku. Salam onlar. Türk Vizyon artıq Kazanda. Onların bu il Kazan şəhərində olmağa bəs deyil. Tatarıstanın nağıllar aləminə bənzəyən paytaxtı bu il Türk dünyasının mədəniyyət paytaxtı seçilib. Və bu il Kazanda Türk musiqi aləminin ən mötəbər yarışması olan Türk Vizyon 2014 baş tutacaq. Onu da qeyd edək ki, ötən il Eskişəhərdə baş tutan yarışmada Azərbaycan birincilik qazanmışdı. Bu qalibiyyəti isə Fərid Həsənov yaşatmışdı. Səfərimizin ilk günündə yarışmanın təşkilatçıları 20-dən çox türk dilli ölkədən qatılan media nümayəndələri qarşısına keçib, noyabr ayında keçiriləcək yarışmanın gedişatından xəbər verdilər. Keçən il Türkiyənin Eskişəhər şəhər idi, bu il Tatarstanın Rusiyada Kazan şəhər idi. 2013-cü ildən seçilən Türk dünyasının baş kəndlərində Türk Vizyon şarkı yarışması planlaşdırılmışdı və keçirilmişdi. Biz çalışacağıq ki, yarışma yüksək səviyyədə baş tutsun və tamaşaçılar 20-dən çox ölkədən qatılan finalistləri dinləmək üçün Kazan şəhərinə gəlsinlər. Mətbuat konfransında Tatarıstanı ötən il Türk Vizyonda təmsil edən Alina da iştirak edirdi. Öncə hər kəsi, xüsusən çox sevdiyim Bakı tamaşaçılarını salamlayıram. Mən 2013-cü ildə Türk Vizyonda iştirak etmişəm. Azərbaycandan bir çox dostlar qazanmışam özümə. Bu il yarışma bizim qonaqpərvər Kazan şəhərimizdə baş tutacaq. Düşünürəm, sizin çox xoşunuza gələcək və mən də gecənin açılışında xüsusi qonaq olaraq iştirak edəcəm. Onların bu ilin mədəniyyət paytaxtı seçilən Kazana gəlişinin əsas səbəbi isə yarışmanın açılış mərasimi və imza mərasimində ATV telekanalı olaraq iştirak etmək və yaşananları siz onlara təqdim etməkdir. 20-dən çox türk dili ölkənin qatıldığı Türk Vizyon musiqi yarışmasının imza mərasimi hal-hazırda Tatarstanın paytaxtı Kazanda baş tutur. Gecənin özəl görüntülərini isə onlar sizə təqdim edir. Və nəhayət, Türk Soy və TMV şirkətinin birgə layihəsi Maydan TV-nin təşkilatı dəstəyi ilə açılış mərasiminə start verilir. Azərbaycan Cümhuriyyəti ATV Genel Menecer Ali Aliyev. Türk dilli ölkələr və Türk dili xalqları təmsil edən telekanallar bu bayrama qatılırlar. Bugün bu imzalama mərasimində biz onu qeyd elədik ki, biz yəni Azərbaycanda seçim turu keçirəcəyik və qalibi Türk Vizyon festivalının final mərhələsinə göndəriləcək. Azərbaycanın bu ilki Türk Vizyon təmsilçisi doğma kanalımızda yayımlanan Azərbaycanın səsi layihəsinin qalibi təmsil edəcək. Onun kimliyi isə yarışma sona çatdıqdan sonra bəlli olacaq. Yəni keçən ildə olduğu kimi bu ildə regional yəni partnyor olaraq Azərbaycandan ATV kanalı seçilib və bütün haqları Azərbaycan üzərində ATV kanalındadır. Rəsmi hissədən sonra türk dilli ölkələrin nümayəndələri bir araya gəlib, bu özəl günü bax belə qeyd etdilər. Offrez-moi du personnel, j'en ferai quoi? Un manoir à Neuchâtel, ce n'est pas pour moi. Offrez-moi la tour Eiffel, j'en ferai quoi? Pa, pa, la, pa, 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 la. Çox ölkə nümayəndəsinin qatıldığı partidə Azərbaycanlı ifaçılar Ülkəl və Akşın əsl performans göstərdilər. Açılır,
Azərbaycanın məşhur ulduzu Alina və vokal ifaçımız Akşın, divamız Aygün Kazımovanın repertuarından olan məşhur Nigarana mahnısını duet olaraq iki dildə səsləndirdilər. Belə, bu da onların çox maraqlı Tatarıstan səfəri. Bu hələ harasıdır? Noyabr ayında türk dilli ölkələrin ən möhtəşəm yarışması olan TürkVision final gecəsini yenə də eksklüziv yayım hüququnu qazanan ATV-də izləyəcəksiniz. Axı dünyanın ən möhtəşəm, ən maraqlı və ən əl çatmaz layihələri yalnız ATV-də təqdim olunur.